istəyirəm ay bacı, adamın gərək üç şeydən həyatda bəxti gətsin. Bir kişidən, bir qaynənədən, bir də qonşudan. Amma mən yetimin bəxti heç birindən gətməyim. Amma belə baxanda indi kişi belədir ki, gedirsən molluya, iki şirvan verirsən, onun ığızını dibindən bağlatdırırsan, bir dənə də heykəl duası yazdırırsan, asırsan boynundan, dönür olur qabağında heykəl. Qaynənə belədir ki, uzağı bir iki qaşıq mişyaqdır. Tökürsən xörəyinə, canım qutarır o zalimin əlindən. Vay o günə ki, qonşum pis olar. Bezmişəm bacı bu qonşuların əlindən. Elə ki bilirlər, evdəyəm başlanır. Yuxarıdakı gəlir buz ver, aşağıdakı gəlir istot ver, sağdakı gəlir mıx ver, soldakı gəlir iraq olsun balta ver. Üstümüzdə biri var, məsafə. Klişkası şakal. O gün gəldi bacı, ət maşını apardı. Sonra da gəldi, paltar yuyan maşını apardı. Dünən də gəlib mənə nə desə yaxşıdım. Ay cana, boynu yoğun öydədir. Az ərin ölmüşü deyirəm, nə öydədir mi? Lampışqam yanıb xarab olur. Deyirəm, gələk bir lampışqanın yerinə taxardı. Deyəndə, elə bir cim vurdu təpəmin ortasından. Dan! O səti rəhmətlik. Nənəmin sözləri yadıma düşdü. Allah ölənlərinizə rəhmət eləsin, mənim yaxşı bir bomba nənəm var idi. Rəhmətlik nənəm deyərdi ki, bəs qonşuluğumuzda bir mari yadda arvat var idi. Nə bilim, hərdən birdən baban onun yanına gedərdi, dənə. Döşəməsini mıxlayardı, şəsini salardı. Bir gün bu Maria, babam, bilmirəm Marianın döşəməsini mi mıxlamağa getmişdi, yoxsa şüşəsini salmağa getmişdi. Gözünə döndüyüm bu Maria, babanın nə tərsə döşəməsini mıxladısa, bir də baban geri qayıtmadı. Ona görə nənəm ölən gününə qədər dedi, bələ, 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 bələ. Kişinizdə müğayət olun, bələ. Biz nəslə kişini qonşuya borc vermək düşmür, bələ. Mən də nənəmin vəsiyyətinə əməl edib yapışdım ey bunun saçından. Dedim, az bura bax, ey. O gün gəldin, ət maşını apardın, qorxunu sındırdın, dedim, niçə var. Sonra gəldin, paltar yuyan maşını apardın, onu da motorunu sındırdın. İndi başım, evin aman zaman bir sınıq salqa kişi var. Apararsan onda, motorunu sındırarsan. Ölüb eləyər. Qaynənəm onu mənə verəndə deyib, əmanətdir. Deyəndə, arvat nə tər aradan çıxdısa, baca, heç xəbərim olmadı. Bu belə. İndi elə ki, axşam olur, özünüz bilirsiniz də. Arvatların işi gücü yoxdur ki, başlayırlar onun bunun dalınca vedrə ləyən bağlamağa. Mənim də Allah hamımızın balalarını saxlasın, bir dənə qızım var. İndi bu qızım yazıq neynəsini? Hamısı göstərir. İndi biraz yufqasını qısa geyinir. Qısa deyəndə ki, ay, yox, ey. Yox. Buradan. Qayıt mənə dinən ki, qonşu. Anır. Günü-gündən qısalır, ey, qızın yufqası. Dedim, nə uçdur? Nənəsinə çəkib də. Az hansı nənəsinə? Dedim, belə Həvva nənəsinə. Həvva nənəsinin əncil yarpağından geydiyi yufqa ondan da qısa olub. Gör, heç Adəm babamız bir söz deyib, kişidir bu, yoxsa bizim kişilər. Nəsə, həmişə kişi deyəndə çaynik qardaş yazma düşür, dərəm görə haqqı. Qonşumuzda bir arvat var, özünə bir qəşən çaynik aldı, qışdırıq çaldı. İndi bacı, bunun çaynikini qışdırıqlayanda bu bütün qapını, bacanı, hər yeri açır ki, bəs bunun evində qışdırıqlı çaynik qaynayır. Dedim, mən də beş arvatdan biriyəm də, gedim mən də özümə bir qışdırıqlı çaynik alım. Bacı, getdim, çaynik aldım. Çaynik qaynadı, amma fışdırıq çalmadı. Nərim nətər başıma vurdusa, cumdum talaşqaya. Getdim özümə bir fışdırıq aldım. Bastım boynumdan. İndi bacı çaynik qaynayan kimi özüm fışdırıq aldım. Dədəmin yorul, o deyil, o günləri görürəm bir dənə kişi durub yolun ortasında bir belə. Fışdırıq çalır. Ədə saxla, bir şirvan. Fışdırıq çalır, ədə saxla, beş şirvan. Baxıram, bu fışdırığın səsi uzandıqca bu şirvanların da qatı uzanır. Şiddi bu. Yoxsa bizim kişi, cəmaat fışdırıq çalıb pul qazanır. Bu da pulsuzluqdan fışdırıq deyir. Qayıtdım bir gün kişiyə, belə baxdım, baxdım. Dedim, Allah rəhmət eləsin o kişiyə. Eşidirsən nə deyib, ay qardaş? Deyir, pulsuz kişi,
Sen de özünü insan mı sanırsan? Arvat saklamağı asan mı sanırsan? Arvat saklayanın pulu gerek. Olmasa, hiç olmasa fiştiriğe gerek. Fiştiriğe!